Əvvəlki illərlə müqayisədə ot bahalaşıb, dəyərli tamaşaçılar. Qiymətin qalxması isə qıtlıq və quraqlıqla əlaqələndirilir. Heyvanların qida rasionunun əsasını təşkil edən ot bahalaşıb. Tovuzda ötən illərlə müqayisədə məhsulun qiymətində 1 manat bahalaşma müşahidə edilir. Ot tayasının qiyməti isə tərkibindən və üyüdülmə üçün əlverişli olub-olmamasından asılıdır. Satıcıya ən ucuz ot bağlaması 2 manata təklif olunur ki, bunun da tərkibi yerdə qalmış otlar və buğda və arpadan ibarətdir. Ən baha ot bağlaması isə yonca və yonca qarşılığı olan bağlamalardır ki, bunların da qiyməti 3-4 manat arasında dəyişir. Yonca bağlamasının qiyməti 3 manatdan başlayır. Təbii ot 2 manat, 2 manat 50 qəpiyə, ən ucuz başa gələn saman bağlaması isə 1 manat 50 qəpiyə təklif olunur. Bugünkü gündə ot bağlaması bir gün mən sahədə aldım, 3 manat 50 qəpiyə aldım. Yonca qarşılıq. Yonca ilə nəyin qarşılığı? Ot çalış qarşılığı. Yəni sahədən 3 manat 50 qəpiyə alırsınız. Bəs belə satış alverçilərdən neçə alırsınız? Biz alverçilərdən almırıq, sahədən alır, dağ kəndlərinə, yəni sifarişdən aparırıq. Onun da satışında elə bir 4 manat 50 qəpik, 4 manat 30 qəpik elə bir gedib orada başa gəlir. 3 manat 70 qəpik, 3.60, 3.50, arpa buğda da 1 manat 80 qəpik, 2 manat. 1 manat alınır, 2 manat da burada satılır. Fermerlər deyir ki, bahalaşmanın əsas səbəbi quraqlıqdır. O da quraqlıqla əlaqədardır. Nə qədər fərq? 20 gündür su sahədə kəsilibdir, yəni sahələr sulanmayır. Ona görə də bu vəziyyət gəlib, çoxdur bu vəziyyətə qiymətlərinin baha olması səbəbi. Yəni, ötənlə nisbətən nə qədər bahadır? 1 manat fərqi var, prestdə 1 manat fərqi var. Quraqlıqla nələ qədər? Yoxdur, quraqlıq keçir. Orada bahalanır, baha da satılır. Kəndlilərin sözlərinə görə məhsuldarlıq əvvəlki illərlə müqayisədə aşağıdır. Qışda məhsulun daha baha olacağı gözlənilir. Ümumiyyətlə, üzü qışa doğru, bax, ot bağlamalarının qiymətinin artmalı etməli var. Bir gedişlə olsa, hə, baxalı olacaq. Cücü maya dəyəri artır da, qiymətdə cücü sahədə biçilməyə də, onun gəlməyə də. Belə, əvvələr, məsələn, bir hektar sahədən 200 bağlama olursa, indi 70-80, 50 dənə pres verir. O da xarici cücü çox olur. Eyni vəziyyət Bərdə rayonunda da yaşanır. Fermerlər otun qiymətinin yüksək olduğunu bildirirlər. Ot baha. Neçədir, nətər? 4 manatadır pres. 4 manat. Almağa gəlmişsiniz? Hə, gəlmişdim, bax, hala da bilmirəm. Əvvəllər neçə idi? 3 manata, 2-8 dada. İndi qalxıb da. Hə. İndi otu bu səti elə cavırlar insanlar əmələ gəlirsin, 4 manata yuxarı çıxır. Heyvandarlıqla məşğul olanlar deyir ki, qiymətlər yüksək olsa da qışın tədarükünü görməyə məcburdurlar. Çünki məhsuldarlıq aşağı olduğu üçün qışda ot tapmaq daha çətin olacaq.